Ermeni ekspertler, Başnazir Nikol Paşinyanın France 24 kanalına verdiği müsabede ülkenin kollektif təhlükəsizlik müqaviləsi təşkilatında fəaliyyətini dondurması bəyanatından, o cümlədən Fransa Müdafiə Naziri Sebastian Lecornu'nun İravana səfərindən narahatlığını ifadə ediblər. Axaras xəbər verir ki, ekspertler Paşinyanın Azərbaycanın hücum etmək ehtimalı var sözləri fonunda kollektif təhlükəsizlik müqaviləsi təşkilatında fəaliyyətinin dondurulmasının məntiqinin anlaşılmaz olduğunu bildiriblər. Onların fikrincə Paşinyan Rusiya qüvvələri ölkədən çıxarıb, İranın silah və hərbçilərlə yardım etmək, hərbi müttəfiqlik sazişi imzalamaq təklifini geri çevirməklə faktiki olaraq ölkəni müdafiəsiz qoyur. Bəzi erməni politoloqlar isə Rusiyanın fəaliyyətsizliyini sübut etmək üçün Rus qüvvələrinə qarşı təxribat törədiləcəyini belə istisna etməyiblər. Belə görünür ki, erməni ekspertlər özləri də Rusiya qüvvələrinin fəaliyyətsizliyini sübut etmək üçün təxribat deyərkən Azərbaycana qarşı provokasiyanı nəzərdə tuturlar. Bu arada Ukraynanın Ermənistandakı səfirinin Zelenskinin İravana kömək üçün gəlməsi ifadəsi də təəccüblə qarşılanıb. Erməni ekspertlər bunu tragikomediya adlandırıblar. Sitat: Tragikomediya ondan ibarətdir ki, artıq Qərb üçün ölü olan Zelenski Ermənistana kömək üçün gələcək. Ukraynanın Ermənistandakı nümayəndəsi bunu medianın sorğularına cavab olaraq açıqlayıb və əlavə edib ki, regionda böyük dəyişikliklər olacaq. Sitatın sonu.